Ermənistanın Veteranlar Komitəsinin sədri polkovnik Grigori Grigoryan mətbuata deyib ki, mən 2020-ci ilin oktyabrın əvvəllərində Qarabağda yerləşən hərbi bölmələrimizə baş çəkib, oradakı şərait ilə tanış olduqdan və hərbçilərimizlə söhbətləşəndən sonra çox vacib bir məqama diqqət yetirdim. Qarabağdan İrəvana döndükdən sonra mətbuata açıqlamamda bildirdim ki, biz müharibəni uduzacağıq. Qarabağ torpaqlarını Azərbaycan tam olaraq öz nəzarətinə götürəcək. Qriqoryan bildirib ki, biz müharibəyə, açıq hərbi toqquşmaya hazır deyildik. Ordunun başında hərbi işdən anlayışı olmayan adamlar oturmuşdu. Generallarımızdan başlayaraq, səngərdə duran sıravi əsgərlərə qədər psixoloji gərginlik içində idi. Siz özünüz təsəvvür edin, sentyabr ayının 27-sində mənə xəbər çatdırdılar ki, Azərbaycan ordusu 15 dəqiqə ərzində bizim aviasiyamızın 50, artilleriyamızın isə 40%-ni məhv edib. Bu bizim onurğa sütunumuzu qıran dəqiqələr oldu. Bakının məhz bu əməliyyatı müharibənin aqibətini cəmi 15 dəqiqə içində dəyişə bildi. Ordumuz geriyə çəkilərək Füzuli istiqamətində dayandı. Adrut barədə danışan erməni polkovnik onu da bildirib ki, bu əraziləri muzlu əsgərlərdən ibarət 450 hərbiçi və bir qrup erməni qoruyurdu. Aydındır ki, pul müqabilində döyüşənlər üçün bu torpaqlardan qaçmaq daha asan olurdu. Bəs bu muzlularda Ermənistan pasportu və erməni hərbi forması hardan idi? Bu sualı isə Arayik Arutyunyana vermək lazımdır.